Nazirlər Kabinetinin qərarına əsasən fevral ayının 15-dən etibarən peyvəndin ikinci dozasının üzərindən 6 aydan çox vaxt keçmiş şəxslərin peyvənd sertifikatı etibarlı hesab edilməyəcək. Yalnız booster doza, yəni üçüncü doza peyvənd qəbul edildikdən sonra o müddət uzanacaq. Bunu Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin mütəxəssisi Könül İsmailova deyir. Mütəxəssis son günlər sürətlə artan yoluxma hallarının qarşısının alınması, ağırlaşmaların sayının azalması üçün booster dozanı mütləq hesab edir. Ümumiyyətlə, ştamların fəallığı dəyişildikcə peyvəndlərlə də bağlı təbii ki, tədqiqatlar davam edir və onlarda da müəyyən bir dəyişikliklər müşahidə olunur. Məsələn, əvvəlki alfa ştamı ilə müqayisədə peyvəndlər kifayət dərəcədə qoruyucu, lap yüksək səviyyədə idi. Daha sonra müəyyən bir müddətdən sonra omikrona gəlib çatdıqda bəzi artıq yəni bir ikinci dozanın o qədər də effektiv şəkildə qoruya bilməyəcəyi ilə bağlı məlumatlar mövcuddur. Lakin hal-hazırda dünya alimləri booster doza ilə bağlı sınaqlar aparılır və 3 dozadan sonra maksimal şəkildə antitellərin qanda qalması artıq məlum olmuşdur. Bu səbəbdən də yəni qüvvətləndirici dozanın vurulmasını zəruri hesab edirlər. Çünki artıq bizə pandemiya gedişi boyunca məlumdur ki, COVID-19-a qarşı davamlı olaraq antitellər yüksək səviyyədə qalmır. Müəyyən bir müddət keçdikdən sonra qanda onların səviyyəsi aşağı düşür. Hətta güman edirlər ki, biz 5 ay, 6 ay deyil, hətta 4 ay sonra aşağı düşməyə başlayır qanda antitellərin titri. Və İsraildə aparan bir tədqiqatın nəticəsinə əsasən söyləmək olar ki, artıq 3-cü dozadan sonra kifayət dərəcədə antitellərin qanda artması müşahidə olunur. O ki, qaldı son bir neçə həftə ərzində az qala həndəsi silsilə ilə artan omikron ştamına yoluxanların sayına, mütəxəssis bunu virusun epidemioloji fəallığı ilə izah edir. Belə ki, koronavirusun bu ştamı ilə yoluxmuş şəxs ətrafında olan ən az 8 nəfəri yoluxdura bilir. Delta ilə müqayisə etdikdə omikronun əlamətləri nisbətən yüngül olsa da, xəstəliyin gedişatında ağırlaşmalar da müşahidə edilir. Baş verən ağırlaşmaların digər səbəbi isə simptomları klinik olaraq omikronla oxşar olan digər respirator infeksiyalardır. Səhv müalicə metodunun seçilməsi ağırlaşma hallarını daha da artıra bilir. Bəs koronavirus və onun ştamlarına qarşı qəbul olunan vaksin digər mövsümi qriplərdən də bizi qoruya bilərmi? İnsanlar arasında belə bir fikir dolaşır ki, mən peyvənd olundumsa, deməli, bütün mövsümü qrip infeksiyaları və s. bunlardan qorumuş olacağım. Çünki klinik olaraq bunlar oxşardır. Baş ağrısı, boğaz ağrısı, burun axması, öskürək, hərarət. Yəni, klinik bunlar oxşar olur və ilk baxışda təbii ki, insan ona qərar verə bilməz ki, mən hal-hazırda omikronla xəstəyim və çox zaman adi soyuq dəymə qrip deyilib keçilir. Və lakin PCR testinin nəticəsinə əsasən biz deyə bilərik ki, bu məhz omikron ştamı ilə törədilmiş bir tənəffüs yolları infeksiyasıdır. O baxımdan da təbii ki, burada yalnız omikrona qarşı, omikron dedikdə məhz SARS-CoV-2 virusuna qarşı aparılmış peyvənd yalnız həmin, yəni COVID-19 xəstəliyinin qarşısını alır, profilaktikasıdır. Qeyd edək ki, yanvarın 24-dən etibarən COVID test nəticəsi müsbət olan şəxslərin və onların müəyyən olunmuş sıx təmaslılarının təcrid müddəti 14 gündən 7 günə indirilib. Ancaq təcrid müddəti başa çatmış vətəndaşlar arxayınlaşmamalı, bir həftə ərzində tibbi maska taxmalıdırlar. Əgər 7 gündən sonra da müəyyən simptomlar qalıbsa, xəstə qızdırmadan əziyyət çəkirsə, evdə qalmalı, özünü təcrid etməlidir. Onu da qeyd edək ki, artıq son bir neçə gündür ki, Azərbaycanda koronavirusa sutka yoluxma 3000-in üzərindədir.